Ermənistandakı Rusiyalı turistler mənfi münasibətlə qarşılaşırlar. Bizim Rusiyadan gəldiyimizi bilən kimi insanların əhval-ruhiyyəsi və baxışları kəskin şəkildə dəyişir. Konkret az xarici mediaya istinadən xəbər verir ki, bu fikirlərin müəllifi Anna adlı Rusiyalı turistdir. 31 yaşlı Rusiyalı turist Ermənistana istirahətə yollansa da, oradan xoş xatirələrlə deyil, məyusluq içərisində geri dönüb. 2 həftə dincəlməyə gəldi, ölkəni görmək, yerli mətbəxi dadmaq istədi, amma hər addımımızda bir mənfiliklə qarşılaşdı. Bütün bunların hamısı Rus olduğumuza görə başımıza gəldi deyə Anna bildirib. Anna deyir ki, ünvanına tez-tez siyasi mövzularda qınaqlar eşidib, mənimlə müharibədən, siyasətdən niyə danışırlar anlamıram. 2 uşağımla tətilə gəldim. Əvəzində Ermənistanda qarson və dondurma satıcısı Rusiyanın müharibədə onlara kömək etmədiyindən danışdı. Mən axı bütün bunlara niyə qulaq asmalıyam? Rusiyadan Ermənistana istirahətə gələn turistlər də burada özlərinə qarşı qəbul edilməz münasibət sərgiləndiyini bildiriblər. Sankt-Peterburqdan olan Kseniya və Aleksandr Cütlüyü yerli sakinlər tərəfindən anlaşılmaz ittihamlarla qarşılaşdıqlarını deyirlər. Bu yayı Gürcüstan və Ermənistanda keçirməyə qərar verdi. Dostumuz Levon bizə Ermənistan haqqında çox şey danışdı və ora getməyimizi məsləhət gördü. Gürcüstanda ləzzətlə vaxt keçirsək də, Ermənistanda 3 gündən çox qalmadı. Təəssüf ki, Rusiyadan gəldiyimizi bilən hər kəs bizim haqqımızda xoşa gəlməz fikirlər səsləndirdilər. Bizə qarşı insanların əhval ruhiyyəsi və baxışları dəyişdi. Hər kəsdən yalnız bir şey eşitdi. Ruslar bizə xəyanət etdi. Rusiya bizi atdı. Müharibədə məğlub olmağımızda siz günahkarsınız. Putin bizi satdı deyə gənc cütlük vurğulayıb.